Salam dostlar. Belə bir törəmi ilə bağlı sualın həllinə baxaq. Törəmə vasitəsilə isbat edin ki, perimetri 2y olan düzbucaqlar içərisində ən böyük sahəyə malik olan düzbucaqlı kvadratdır. Burada y sabit ədəddir. Bir düzbucaqlı çəkirik. Düzbucağının enini x ilə, uzunluğunu y ilə işarə edək. Perimetrin 2y verdiği üçün alırıq. 2 vurulsun. X plus y bərabərdir 2y'yə. Buradan alırıq ki, x üstəgə y bərabərdir y olacaq. Buradan isə y tapsaq, y bərabər olar y minus x. Yəni düzbucağının bu hissəsində olacaq y minus x. Düzbucağının sahəsi bilirik ki, n uzunluğuna vurmalıyıq. Yəni s bərabərdir x vurulsun y minus x və bərabər olacaq yx vurulsun yx çıxılsın x kvadrat. Deməli düzbucağının sahəsi x-dən asılı bir funksiya oldu. Bu funksiyanın ən böyük qiymətini tapmaq üçün törəmə mövzusundan istifadə edirik. Yəni s törəmə bərabər olur. Törəməsini tapırıq. Yx-in törəməsi y edəcək, çıxılsın. X kvadratın törəməsi 2x eləyər. Bilirik ki, törəməni sıfıra bərabər etdikdə onun böhran nöqtələrini tapacaq. Böhran nöqtələrin içərisindən isə onun ekstremum nöqtələrini tapa bilərik. Yəni ən böyük, ən kiçik qiymətini aldığı nöqtələri tapa bilərik. Bunu sıfıra bərabər etdikdə buradan alırıq ki, x bərabərdir y bölünsün 2. Ədəd oxu çəksək, y bölü 2-ni ədəd oxunda qeyd etsək, x-in yerinə y bölü 2 yazdıqda təbii ki, bu 0 edir. Y bölü 2-dən soldan bir qiymət yazsaq, tutaq ki, y 2-yə bərabərdir. Onda bu 1 edir. 1-dən soldan bir qiymət yazsaq, bu ifadə edəcək müsbət. Yəni bu 2-dir. X-in də yerinə 1-dən kiçik ədəd yazdıqda bu edəcək müsbət. Onda bu ifadə y bölü 2-dən solunda müsbət alır. Sağında qiymət yazsaq, yəni 1-dən böyük qiymət yazsaq və yaxud y 2-dirsə, bu 2 çıxılsın 2x eləyir. Yəni 1-dən sağda qiymət yazsaq, bu ifadə mənfi alacaq. Əgər böhran nöqtənin solundan sağına keçdikdə törəmə funksiya işarəsinin müsbətdən mənfiyə dəyişibsə, deməli həmin nöqtə maksimum nöqtədir. Deməli bu funksiya ən böyük qiymətini y bölünsün 2 nöqtəsində alacaq. Bizdən də onu soruşurdu ki, düzbucaqlar içərisində ən böyük sahəyə malik olan düzbucaqlı kvadratdır. Kvadrat olduğunu necə alırıq? X bərabər y bölü 2 olduğu üçün buraya yazırıq. Y bölünsün 2. Y-dən də y bölü 2 çıxdıqda bərabər olur y bölünsün 2-yə. Yəni sahənin ən böyük qiymətini y bölünsün 2 nöqtəsində aldı. X y bölü 2 olduqda isə düzbucaqlı eni uzunluğa bərabər oldu. Yəni kvadrat olacaq.